Mədəniyyət, incəsənət, elm və idmanın inkişaf elədiyi Azərbaycanın paytaxtı Bakıda 1919-cu ildən bəri fəaliyyət göstərən Bakı Dövlət Universiteti yaxın şərqin ən qədim ali təhsil ocaqlarından biridir. 17 fakültəni, 125 kafedranı, Quba tədris təcrübə və istirahət bazasını, 20 min tələbəni, 4 min əməkdaşı, 1500 professor və müəllim heyətini və bir çox müasir laboratoriyaları, elmi tədqiqat müstlərini özündə birləşdirən bu ali təhsil ocağı qədimliyi ilə bərabər öz liderliyində qoruyub saxlayır. Keyfiyyətli tədris, intellektual zənginlik, geniş əhatəli akademik proqramlar və gələcəyin ehtiyacları diqqətə alınaraq qurulan Bakı Dövlət Universiteti ölkəmizə və dünyaya mütəxəssislər yetişdirməyə davam edir. Gəlin görək, bu ali təhsil ocağı tələbələrimiz üçün nələr kəsb edir. Universitet bizim ailəmizdir. Universitet uğurlarımızın başlanğıcıdır. Universitet ədənauqa. Universitet bizim üçün idmandır. Universitet bizim üçün təcrübədir. Universitet ədəsatılınçıdır. Universitet ədə radio televideniyə. Universitet mədəniyyət ocağıdır. Azərbaycanın ümumilli lideri Heydər Əliyev universitetimizin fəxri məzunudur. Afina Universiteti Yunanların, Sorbona Universiteti Fransızların, Cambridge Universiteti İngilislərin milli şuurunun, elminin təhsilinin inkişafında hansı rolu oynamışdırsa, Bakı Dövlət Universiteti də Azərbaycan xalqının taleyində həmin missiyanı yerinə yetirmişdir. Bakı Dövlət Universiteti uğurlu gələcəyin təməlidir.